İndi görək bu bizim Aşık Mehras Kəlbəcərlı. Mehras İrandan mənə çoxlu zəhərlər gəlir, Türkiyədən çoxlu zəhərlər gəlir ki biz Mehraza dəstəyə amma İrandan təbii ki bizə səs gəlmir. Təbii odan səs gəlmir amma səni orada sevən insanlar çoxdur. Bir çox insanlar var hər zaman məni deyərlər ki, Naq müəllim sən çox təşəkkürümü bildirirəm ki, sən həmişə Mehrac qardaşımız orada dəstəyisən. Deyirəm nəyə ki, mən hər kəs e, müəllimlərimiz də Cavanşir müəllimdə, Sabir müəllimdə, e, Temirəm də, Rəhləxan bunlar hə, hər zaman bunlar sənə dəstək idilər. Amma bu gün bizim xalqımız sənə biraz dəstək olsun. Çox xahiş edirəm. Çünki e, finala bu, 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 bu qəvəs qalanlardan biri də bizim bu dəyərli qardaşımız olsun. Buyur. Salamlayıram məndə sininamik müəllim, gözəl musiqiçilərimizi salamlayıram. Bizim əzizətimizi çəkdilər bu 3 e, ay boyunca, hətta 4 ay keçirik. Gözəl ansamblımızı salamlayıram. Onlar da həqiqətən bizim əzizətimizi çox çəkdilər. Və bu yarışmanın e, ən gözəl, e, ən böyük nəmi o oldu ki, gözəl musiqiçilərimizin qarşısında çıxış etmə imkanı, sizlərin qarşısında çıxış etmə imkanı qazandığıq, Namiq müəllim, çox təşəkkür edirəm. Mən əmimə xahiş edəsə böyük həmvurax al versin. Çox xəyir edirəm. Yaxşı, pis, həmişə bu mübarizənin də e rəyi desin, Temirəm xahiş edirəm. Mən həqiqətən mənim üçün önəmli olan e, Meraz mərkəzinə də deyir ki, Əmimcan. Deyir ki, Namiq müəllim, mən Temirəmünün əminin ürəyincə deyəlmə, Əmim mənə fikir bildirə bilm. Deyirəm ki, Əmi də hər kəsə çox istəyir. Və e, mərkəzdə deyir ki, Əmidən mən utanıram. Əmim mənim iradəni də, tərifini də, tənqidini də, çünki Əmi can əfsanəmizdir. Can, mikrofon verin. <laughs> İfa edəməmiş 50 xal verdim Mehrət Məhəmməd. Əsəf olsun, əsəf olsun. Əmican nə verəm, ifa etməmiş. Həqiqətən də gözəl izləyicilərimiz. Həmişə məndə deyir ki, Əmidə mən Əminin də Əmican ləfsanımızdır. Əmidə də mən həmişə Çox təşəkkür edirəm. Mən həqiqətən də mənim üçün ən önəmlisi o, təbii ki, çox sağ olun. Təşəkkür edirəm. Hər zaman dəstək olubsunuz. Amma sizlərin dediğiniz o iradlar benim için baş tacıdır, benim kabulumdur. Evet. Ben her zaman bunu e, evet, ve yine de deyirəm. Ben çok özümü hoşbaxt sayıram ki, güzel müsuflarımızın karşısında ben çıxış Yani esas odur, galip olsaq da, olmasaq da, güzel sənətkarlarımızın karşısında çıxış eləmişik. Hamza, evet. Yox də. Də də. Yaxşı, sizə də çox təşəkkür edirəm Namik müəllim. Həqiqətən bu dörd nəfər də insanlar adına şətkil. Sizə də dəstək olsunlar. Çünki bu gün mən istəyirəm ki, sən finala vəsi qalasan və mən istəyirəm ki, kim layiqdir o 1-ci olsun. Heç söhbət yox. Amma sən 1-ciyə də layiqsən. Sənin ifan çox bir qüvvətli oldu. Oxumağın bir haray var səsində də. Çox təşəkkür edirəm. Mən də təbii ki, yenə hər zaman olduğu kimi yenə Kəlbəcər Damadı, Dədəş Şəmşirəoğlu-nu salamlayıram ədə şamşır oğlanından dəstək gözləyirəm və kəlbəcər cəmiətindən dəstək gözləyirəm e, sazı, sözü sevən e, insanlardan dəstək gözləyirəm, saza sözə, musiqiyə çönül verən insanlardan dəstək gözləyirəm inşallah. Damcılardan sər gəzirsən Siz qalardan gör gədirsən. Əziz oğlu, qədir bilən er gədirsən. Kälbəcəri hardan alım? alım. Kälbəcərlər yəqin ki təbii ki Qənbər müəllimə bağırma basıram, o dəyərli axsakardı, dəyərli ziyanıdır. İnan Allah, onun diqqətindədir bu. Hər zaman o, hər zaman deyir ki, bu. bizim verikdən sonra təbii ki görüb, o Həbib Həbib qardaşımıza salam verirəm. O tapşırıq verib ki, hər zaman dəstək olsun. Bəli, sağ olsunlar. Həqiqətən də dəstək olurlar hər zaman. Və bu günləri yenə bir musiqi Cavid müəlliməyə olan sözləri Cavid müəlliməyə olan Allah bir şey. Cavid müəllimə də salamlayırıq. Allah can sağlığı versiniz nömrə versin. Dəyər insandır, gözəl insandır. Allah insandı, qorusun o ailəni. Qənbər müəllim başda olmaqla. Buyur, səndən gözəl bir ifa. Dağlar bizim... keçəndə baxdın, çox xoşum gəldi. O dağlar bizim dağlar deyil. Bəli, İndi dağlarla qucaqladı. Bunu bir dəfə təqdim etmişdim. Sadəcə bu başqa bir, sadəcə musiqi yenə mən özüm e, bəyənsəz. E, i̇nşallah. Buyur, buyur əzizim. Dinləyək, dinləyək. Görək bizim bu İstedadlı mehracımız nə oxuyacaq? Ben dağların babası Dağlar beni kucakladı Ben dağların babası ya İzin verse bir taş olur Eteğimde kalar Bakıp size ulu dağlar Hesret çekip dolasın Çok yağdırar dolu dağlar Bulakları sulu dağlar Bakıp size ulu dağlar hasret çekip dolasın gitti uzaklara Allı güllü yaylaklara Hayal uzaklara Allı güllü yaylaklara Bir bizim odalar sulu bağlar bakıp size uludalar hasret seçip dolası sok yağdırar dolu dalmalar dolakları sulu dağlar. oxub sizə qul oldum həsrət çəkib dolasıyam nəhöld məraz təşəkkür ürəyinə sağlam hə sağ ol məraz mən sizi həmişə 80 milyonluq Türkiyəmizin sənətçisi aşıq veysəllə müqayisə etmişəm çox sağ ol siz onun yadigarısınız Bəli. Bizim Aşıqalı kimi, Ağaşıq kimi, Ələskər kimi oranda Veysel Aşığı olub. Bəli. Sizi onunla müqayisə edirəm. Sağ ol, təşəkkür edirəm. Canəmi, bu bəli. Böyük, bəli. Bir qövət, böyük bir qövrətdir. Böyük bir sözdür, böyük dəyərə bir sözdür, demə? Buyurun. Bəli, bəli, öfirəm, bəli, əlbəttə düzdür. Və Mehraj doğuran dəfəsi ilə bizi duyğulandırır, insanları xəyalə. Həqiqətən, o dağlara aparır. O gözəl juşu aparır. Hələ belə dağları Kəlbəcərində yorulmur adam. Dəqiqətə, nə qədər qulağa atsansa, istər hə. milli sazı, istədir türk sazını, ha, Tabir müəllim. Birəli xanım, bəs siz? Hə, nə səsində xariciyət yoxdur bu adamın. Oxuduğu ilə yaşayır. Doğrudan da gözəl həm ürəyi var, həm gözəl barmaqları var. Mehrad doğrudan da elə sənətkardır. Səliqə sahman var ifasında. Bəli.